Gürcüstanda Azərbaycanların kompakt yaşadığı Bolnis rayonunun Fahaa kəndinin sakinləri yerli mobil operatorlardan birindən narazıdır. Bu barədə kənd sakinləri məlumat veriblər. Bildirilib ki, yerli mobil rabitə operatorlarından birinin 5G dalğalarını ötürmək üçün istifadə etdiyi baza stansiyasını kəndin içində yaşayış məntəqələrinə yaxın ərazidə yerləşdirməsi sakinlərin narazılığına səbəb olub. Açınla qeyd edib ki, şirkət nümayəndələri qanunla yaşayış məntəqəsindən 20 kilometr məsafədə quraşdırılmaq olan antenaları evlərin yaxınlığında basdırmaq istəyiblər və buna görə də yerli hökmlə onların arasında mübahisə yaranıb. Onlar iddia ediblər ki, radiasiya təhlükəsi səbəbindən antenaların qurulmasına icazə vermək istəmirlər. Bu səbəbdən bazastansiyasının qurulması üçün hazırlıq görülən ərazidə sakinlər etiraz aksiyasına çıxıblar. Məsələ ilə bağlı rayon rəhbərliyi və kənd nümayəndəliyindən bildiriblər ki, onların belə bir təşəbbüsdən xəbərləri yoxdur. Qeyd olunub ki, məsələ dövlətin nəzarətində deyil. Özəl şirkət kəndin kənarında yerəyə götürüb və ondan istifadə edir. Kənd sakinləri həmsinin vurğuladığı kimi, yaranan münaqişə zamanı əraziyə cəlb olunmuş polislər asayişi təmin etmək əvəzinə yerli əhalini qorxutmaq, ixtisaclar yaratmaq barədə xəbərdarlıq etməklə məşğul oldular. Qeyd olunub ki, artıq üç dəfə sözü gedən şirkətin nümayəndələri ərazidə tikinti eləmək istəsələr də kənd əhalisinin israrlı etirazından sonra işlərini yarımçıq qoyub gediblər. Məsələ isə hələlik açıq qalır.